İsrailin Suriyaya indirdiyi hava zərbələri nəticəsində İranlı generallar ölüb. Bu barədə təfərrüat bir qədər sonra. Hörmətli tamaşaçılar, bir daha hər vaxtınız xeyir olsun. Studiyada sizinlə mənəm Günay Abdullayeva. Gəlin öncə xəbər başlıqlarına birgə nəzər salaq. Şərti düşmənin hava hədəfləri Zenit raket kompleksləri ilə vuruldu. Hava hücumundan müdafiə bölmələrində döyüş atışları icra olundu. Dövlət Təhlükəsi Xidmətinin adından istifadə edib vətəndaşın pulunu oğurladılar. Daxili İşlər Nazirliyi xəbərdarlıq etdi. Bakıdan Lənkərana havalandırma sistemi quraşdırmağa getdi. Hündürlüyüdən yıxıldı. 38 yaşlı şəxsin son vəziyyəti açıqlandı. İndi isə daha ətraflı. 2023-cü ilin hazırlıq planına uyğun olaraq hava hücumuna müdafiə bölmələrində döyüş atışları icra olunub. Müdafiə Nazirliyinə verilən məlumata görə icra olunan praktiki atışlar zamanı şərti düşmənin hava hədəfləri aşkar olunaraq Zenit raket kompleksləri vasitəsilə yüksək dəqiqliklə məhv edilib. Xüsusi peşəkarlıq nümayiş etdirən şəxsi heyət qarşıya qoyulan döyüş tapşırıqlarını müvəffəqiyyətlə yerinə yetirib. Ötən gün güya Azərbaycan ordusunun atəş açması nəticəsində erməni hərbçi həlak olub. Bu sərsəm iddia ilə Ermənistan Xarici İşlər Nazirliyi çıxış edib. Rəsmi Bakı onların bu iddiasına cavab verib. Ermənistan Xarici İşlər Nazirliyinin güya Azərbaycan tərəfinin açdığı atəş nəticəsində erməni hərbçisinin həlak olması ilə bağlı iddianın əks olunduğu 4 dekabr tarixindəki açıqlamasını qətiyyətlə rədd edirik. Bu fikirlər Azərbaycan Xarici İşlər Nazirliyinin Ermənistan Xarici İşlər Nazirliyinin açıqlamasına dair şərhində bildirilib. Azərbaycan Müdafiə Nazirliyi qeyd edilən dezinformasiya xarakterli iftira dolu iddianı təksib edib və Ermənistan tərəfinin yaydığı məlumatın həqiqətə uyğun olmadığını bəyan edib. Ermənistan tərəfinin bu yalan açıqlaması silahlı qüvvələrində baş verən özbaşınalığı və hərçməçiliyi örtbastır etmək niyyəti daşıyır. Sülh sazişi üzrə təklifləri 70 gündən artıq müddətdə yubadan Ermənistan tərəfi indi də bu cür pozucu açıqlamaları ilə normallaşma prosesinin perspektivlərinə xələl gətirir. Ermənistan tərəfi bu kimi açıqlamaları ilə həmçinin sərhəd bölgələrində süni gərginlik yaratmaq və üçüncü dövlətlərin diqqətini cəlb etmək məqsədi güdür. Azərbaycan öz tərəfindən post-münaqişə mərhələsində sülh və quruculuq səylərini davam etdirəcək və bu prosesə qarşı yönələn hər hansı addımların qarşısını qətiyyətlə alacaq. Xarici İşlər Nazirliyinə vurğulanıb. İsrail Suriyaya hava zərbələri indirib. Nəticədə 2 zabit ölüb. Azad İran Telegram kanalının yaydığı məlumata görə həmin zabitlər Sepahın briqada generalları olub. İsrailin hava zərbələri nəticəsində Suriyanın paytaxtında 2 zabit öldürülüb. Bu barədə Azad İran Telegram kanalı xəbər verib. Bildirilir ki, onlar Sepahın xüsusi təyinatlı qüds qanadının 340-cı texnoloji birləşməsinin briqada generalları olublar. Qeyd edək ki, 340-cı bölmə İranın qabaqçı silahlarının hazırlanması və bütün yaxın şərqdəki proksi qüvvələrinə tədarükü üzrə ixtisaslaşıb. Ukraynada gedən döyüşlərdə bu ölkədə yaşayan azərbaycanlılar da fəal iştirak edir. Bəziləri həlak olsa da, bir çoxu mübarizəni davam etdirir ilə İbrahim Paşayev kimi. Əslən, Qərbi Azərbaycanın Zəngibasar mahalından olan həmyerimiz Ukrayna Milli Polisinin Kiyev Vilayət İdarəsinin əməkdaşıdır. Döyüşlərdəki fəal iştirakı ilə bağlı Baku TV-nin Şərq Avropa Bürosuna danışıb. Gəlin baxaq. İbrahim İsmətoğlu Paşayev əslən Qərbi Azərbaycanın Zəngibasar mahalındandır. Ukraynanın Ximenitski vilayətinin Kamenits-Podolski şəhərində doğulub böyüyüb. Ukrayna Milli Polisinin Kiyev vilayət idarəsinin əməkdaşıdır. Ölkədə gedən müharibə ilə əlaqədar olaraq bu ilin əvvəlindən könüllü döyüşlərə qatılıb. Ötən ay isə ağır yaralanıb. Məni 23 roki na danny moment. Rodivsya Ukrayna v Ukrayine to 16 roki. Misto Kamenits-Podolski 8 şkola, NVK nömr 8. 23 yaşım var. Kamenits-Podolsk şəhəri 8 saylı məktəbi bitirərək Polşaya təhsil almağa getmişəm. Əvvəlcə hüquq fakültəsində oxudum, sonra Varşava Universitetinin İqtisadiyyat və Maliyyə fakültəsinə keçdim. Lakin təhsili bitirə bilmədim, çünki Ukraynada baş verənləri görürdüm və bu məni kədərləndirirdi. Polşada Ukraynalı çoxlu gənclər vardı və bizim kənarda dayanmağa haqqımız yox idi. Mən gəlib Ukraynanın müdafiəsi ilə məşğul olan strukturlara qoşulmaq üçün ərizə verdim. Bəxtim gətirdi, xüsusi təyinatlı polis bölməsinə qəbul olundum. Hazırda Kiyev Baş Polis İdarəsində polis əməkdaşıyam. Ukrayna mənim vətənimdir, burada doğulmuşam. Harada olmağımdan asılı olmayaraq, bilirdim ki, Ukrayna mənim ölkəmdir.
2023-cü ilin yanvarında mən taktiki hazırlıq kursları keçərək yayda artıq Donetsk vilayətinə rotasiya olundum. Ötən ay isə düşmənin işğal etdiyi Baxmut şəhərinin ətrafında ayağımdan yaralandım. Bu, yaralı döyüş yoldaşlarımı təxliyə edərkən baş verdi. Təxliyə zamanı ayağımı minəyə bastım. Sonra elə bil ildırım çaxdı, partlayış oldu. Mən sırada ikinci gedirdim. Qabağda gedən əskər yanıma qayıtdı, ilkin tibbi yardım göstərdi. Qanı kəsti və qrupumuzun bizi təxliyə etməsini gözlədik. Bu təbii seçmə kimi bir şeydi. Qorxu sənə qalib gəlirsə işim bitdi. Məndə qorxu yox idi. Qorxu minəyə bastığımda və gücsüz olduğumu, artıq hadisələrə təsir edə bilməyəcəyimi, hadisələrin məni idarə etdiyini anlayanda yarandı. Müharibədə bütün hisslər bir-birinə qarışır. Qorxu, qəddarlıq, cəsarət və daim ölümün hardasa yaxınlıqda gözlədiyini hiss edirsən. Ətrafında baş verənlərə düzgün qiymət verməsən, bu sənə baha başa gələ bilər. Amma bütün bunlara baxmayaraq sağalan kimi yenidən döyüşlərə qatılacağam. Elə indi də xidmətdə. Hazırda müalicə olunuram və ayağım sağalandan sonra hərbi dəstəmə qayıdacağım. Mən fəxr edirəm ki, doğulduğum ölkəni qorumaq üçün ön cəbhədəyəm və vətənimi müdafiə edirəm. İbrahim Ukraynada doğulub böyüsə də tarixi vətəni Azərbaycanla əlaqəsini kəsməyib. Hətta Azərbaycanın suverenliyinin bərpası Qarabağda qələbə prosesini yaxından izlədiyini və Ukraynalı dostları ilə bölüşdüyünü bildirir. Azərbaycanda olanda hələ uşaq idim, 6 yaşım vardı. Bakıda dəniz kənarında olduğum yerlər hələ də yadımdadır. Burada bizə münasibətlə bağlı yalnız müsbət şeylər deyə bilərəm. Biz dostuq, bir-birimizə kömək edirik. Burada bir çox azərbaycanlı müharibədə öz evini, yurdunu qoruyur. Doğulduğum şəhərdə həm yerlilərimin, azərbaycanlıların sayı elə də çox deyil. Amma harda olsam da, məktəbdə, işdə, hərbi xidmətdə bir azərbaycanlı kimi mənə həmişə mehriban və hörmətlə yanaşırlar. Heç vaxt eşitməmişəm və hiss etməmişəm ki, Ukraynalılar mənə qarşı ayrı seçkilik etsinlər. Tolerantlıq Ukraynalıların qanındadır. Azərbaycanın öz ərazi bütövlüyünü necə bərpa etməsi ilə bağlı hadisələrdən, dağlıq ərazilərdə gedən o qızğın döyüşlərdən, qələbə sevincindən, hərbi əməliyyatlardan sonra yaxşılaşan həyatdan bəhs edən videoçarxlar izləyirəm və burada döyüş yoldaşlarımla bölüşürəm. Azərbaycan qələbənin mümkün olduğunu nümayiş etdirdi və heç kim buna mane ola bilmədi. Əminəm ki, Ukraynada Azərbaycan kimi öz ərazilərini tezliklə irqçı çirkabdan azad edəcək və ölkəmizdə dinç həyat hökm sürəcək. Arzu edirəm ki, biz qalib gələndə və müharibə qurtaranda qohumlarım Azərbaycandan digərləri Ukraynaya qonaq gəlsinlər və bu Avropa ölkəsinin necə gözəl və qonaqpərvər olduğunu öz gözləri ilə görsünlər. Ukrayna polisindən bildiriblər ki, göstərdiyi qəhrəmanlığa görə həm yerlimizin mükafatlandırılması üçün rəhbərlik tərəfindən təqdimat verilib. Davam edirik. Son günlər vətəndaşların kart məlumatlarını əldə edərək onların vəsaitlərini ələ keçirən şəxslərin sayı kifayət qədər artıb. Hətta Daxili İşlər Nazirliyi eləcə də digər aidiyyatı dövlət qurumları kiber dələduzluqla bağlı vətəndaşlara çağırış edərək diqqətli olmaq barədə xəbərdarlıqlar ediblər. Sıradakı sujetimizin qəhrəmanı da kiber dələduzluqdan zərər çəkib, hadisənin təfərrüatını onun öz dilindən eşidəcək. Bir nömrədən zəng gəldi. Açdım, adımı, familiyamı dedi, təvəllüdümü dedi. Dedim, hə, mənəm. Dövlət kart idarə etməçilik üzrə mühafizə xidmətindəyik biz. Oranın deyir, DTX kimi bir şey idi biz. İran İslam Respublikasına əməkdaşlıq eləyirsiniz, onlara pul köçürdürsünüz. Dedim, heç vaxt ola bilməz. Yəni o kartlar məndə evdədir. Mən onlara heç bir şey alış-veriş eləməmişəm. Siz alış-veriş eləmirsiniz, amma sizin xəbəriniz olmadan hakerlər var da, onlar sizin kartlarınızla İran İslam Respublikasına pul göndərirlər. Az öncə deyir, siz bir saat bundan öncə kartınızla bir marketlərdən 15 manat 20 qəpik alış-veriş eləmisiniz. Yəni o məbləğ nə qədər dedi mənə. Hətta mənim kartımın üçünün də üstündə olan şifrəni o mənə dedi. Kartımın da nömrəsinin son istifadə tarixləri zətdə hamısını bilirlər. Vanıma qədər dedi hətta. Zərər çəkənin sözlərinə görə kiber dələduzlar həmçinin həmin kartların arxasındakı 3 rəqəmli kodu onlara bildirmədiyi halda güya dövlət təhlükəsizlik xidmətinə çağırılacağı barədə hədə qorxu gəliblər. Bütün bunların yalan olması isə bank əməkdaşlarının telefon zəngindən sonra bəlli olub. Bəs kiber dələduzlar bank müştərilərinə məxsus şəxsi məlumatları necə əldə edə bilərlər? Ümumiyyətlə bir müştərinin məlumatları haqqında ona detallı ilə özünə deyilməsi məsələsi, məsələn, bir müddət öncə başqa bir yerdə alış-verişin olunması, xərclənməsi, pulun çıxarılması və s. bu sızdırılmış məlumatlardır və çox təəssüf ki, həmin dələduzlar bu məlumatlara giriş əldə edirlər. Bank və ya bank olmayan kredit təşkilatları və ya digər maliyyə qurumlarının data sızdırılması və ümumiyyətlə təhlükəsizliyin zəif olması məsələsidir. Məsələ ilə əlaqədar Daxili İşlər Nazirliyinin mətbuat xidməti də vətəndaşlara müraciət edib.
Daxili İşlər Nazirliyi vətəndaşların dələduzluğa məruz qalmamaları ilə bağlı məlumatlandırılması üçün mobil operatorları vasitəsilə onlara SMS məlumatlar göndərir. Bir daha vətəndaşlara cərimə, kommunal və digər ödənişlərlə bağlı internet seqmentlərində və sosial şəbəkələrdə yaradılan saxta səhifələrə etibar etməmələri, rəsmi təşkilatları təqlid edə biləcək mesajlar, axtarışlar və ya məzmunlara qarşı diqqətli olmaları, dövlət qurumlarının, eləcə də bankların adından yaradılan saxta səhifələrə pul vəsaitlərini ödəməmələri tövsiyə olunur. Belə hallarla qarşılaşdıqda dərhal Daxili İşlər Nazirliyinin 102 xidməti zəng mərkəzinə və ya Daxili İşlər Nazirliyinin sosial şəbəkə hesablarına müraciət edə bilərlər. Kiberdələduzluq hallarının getdikcə daha da çox yayıldığı bir vaxtda hər birimiz maksimum diqqətli olmalı və yaxınlarımızı da bu məsələlərlə bağlı maarifləndirməliyik. Bakıda 2 il öncə törədilən cinayətlə bağlı bəzi detallar məlum olub. Belə ki, Instagramdan tanıdığı qadınla münasibət quran 28 yaşlı Eynur Əlizadə onun maşın almaq üçün pul yığdığını öyrənib. Elə hadisə də bundan sonra baş verib. Təfərrüat izləyək. 2021-ci il mayın 31-də polis əməkdaşları Bakıxanov qəsəbəsi Fətəliyev küçəsi ev 27 mənzil 12-də üzərində zorakılıq əlamətləri olan boynuna elektrik naqil keçirilmiş çılpaq qadın meydana çıxarılıb. Araşdırmalarla həmin şəxsin Uca rayonunda anadan olmuş 31 yaşlı Turanə Cəfərov olduğu müəyyənləşib. Faktla bağlı Sabunçu rayon prokurorluğunda Cinayət Məcəlləsinin qəsdən adam öldürmə maddəsi ilə cinayət açılıb. Məhkəmə tibbi ekspertizasının rəyinə görə Turanə Cəfərovanın ölümünə boynun sıxılması nəticəsində qansızma və mexaniki asfiksiya səbəb olub. Cinayəti törətməkdə şübhəli bilinən Naxçıvanda doğulmuş 28 yaşlı Eynur Əlizadə saxlanılıb. İstintaqla müəyyən edilib ki, Eynur Türkan kimi tanıdığı Turanə Cəfərova ilə hadisədən 5 ay əvvəl Instagram sosial şəbəkəsində tanış olublar. Mütəmadi telefonla danışıb, qadının Bakıxanov qəsəbəsində kirayədə yaşadığı mənzildə görüşüblər. Mayın 31-i gecə saat 1 radələrində də Eynur intim münasibətdə olmaq üçün həmin evə gəlib. Aralarında olan səmimi münasibətə görə Turanə avtomobil almaq üçün çarpayının döşəyi altına yığdığı 14.700 manat pulu ona göstərdikdən sonra qadını öldürmək qərarına gəlib. Bu məqsədlə səhər saat 9:30-da çarpayının üzərində uzanan Turanəni əlləri ilə boğmağa başlayıb. Müqavimətini qırmaqdan ötürü onu döşəməyə yıxıb, yumruqla başına, üzünə və digər nahiyələrinə çoxsaylı zərbələr vurub. Nəhayət, çarpayının yanındakı sərin kişinin naqilini qadının boynuna dolayaraq onu öldürüb. Bundan sonra Turanəyə məxsus pulu ələ keçirərək oradan uzaqlaşıb. İş üzrə dindirilən Eynur Əlizadə bildirib ki, cinayəti törətdikdən sonra Aytən adlı başqa bir qadınla Şamaxı rayonuna gedib. Oğurladığı pulları həmin qadına və özünə xərcləyib. Turanəni öldürdüyünü Aytənə də deyib. Şamaxıdan qayıtdıqdan sonra 8-ci kilometr qəsəbəsində yerləşən çayxanada polis əməkdaşları tərəfindən saxlanılıb. Bölmədə törətdiyi cinayəti etiraf edib. Zərər çəkmiş şəxsin hüquqi varisi Şəhadət Cəfərov ifadəsində göstərib ki, doğma bacısı Turanə Cəfərova 10 il əvvəl Mahir adlı şəxslə ailə həyatı qurub və bu nikahdan 2 övladları dünyaya gəlib. Bakıda kirayə yaşayıblar. Təxminən 3-4 il əvvəl Turanə Mahirdən ayrılıb, gözəllik salonunda işləyərək dolanışığını təmin edib. Şəhadət Cəfərov təqsirləndirilən şəxsə ən ağır cəza verilməsini xahiş edib. Məhkəmə iclasında Eynur Əlizadə ittiham üzrə özünü qismən təqsirli bilib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə o, cəzasını ciddi rejimli cəza çəkmə müəssisəsində çəkməklə 18 il müddətinə azadlıqdan məhrum edilib. Və sonuncu xəbərimizi təqdim edirik. Lənkəranda bir nəfər hündürlükdən yıxılıb, belə ki, Bakıdan gedərək Lənkəranda tikilməkdə olan binanın havalandırma sistemini quraşdırmağa çalışan 38 yaşlı şəxs yıxılaraq ağır xəsarətlər alıb. Lənkəranda bədbəxt hadisə baş verib. Bakı şəhər sakini 38 yaşlı Rəşid Şahbudağov peşə liseyi üçün tikilən binada hündürlükdən yıxılıb. Hadisə şahidlərinin sözlərinə görə Rəşid Şahbudağov bir neçə gün əvvəl Bakıdan gəlib və binanın daxilində havalandırma sistemini quraşdırırmış. Günorta saatlarında 1985-ci il təvəllüdlü Binəqədi rayon Biləcəri qəsəbə sakini Şahbudağov Rəşid İldris oğlu hər iki mil sümüyünün tipik yerdəyişən sınığı, başın küt travması, üz nahiyəsinin əzilməsi, döş və qara nahiyəsinin küt travması diaqnozu ilə təbibin tabiliyində fəaliyyət göstərilən Lənkəran rayon Mərkəz Xəstəxanasının təcili yardım şöbəsinə daxil olub. Xəstəyə zəruri ilkin tibbi xidmətlər göstərilib, yaralı müalicəsi reanimasiya şöbəsində davam etdirilib. Fakla bağlı araşdırma aparılır.
Belə hörmətli tamaşaçılar, bu saat olan xəbərlərimizi təqdim etdik. Siz isə gördükləriniz və sizi narahat edən məsələlərlə bağlı qaynar xəttimizə müraciət edə bilərsiniz. Daim yenilənən xəbərlərimizi isə sosial şəbəkələrdən izləməyi unutmayın. Sağ olun, növbəti xəbər buraxılışında görüşərik.